Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət öncə bir çox təqaüdçülərin pensiyalarının verilməsi dayandırılıb. Bu da insanlarda narazıçılığa səbəb olub. Elə insanlar var ki, iş qabiliyyətləri olmadığı halda pensiya ala bilmirlər. Bəs dayandırılan pensiyalar bərpa olunacaqmı, əgər həmin şəxsləri yenidən pensiya təyin olunsa, onlar almadıqları müddətin də pulunu ala biləcəklərmi? Bununla bağlı son xəbər Azı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşı İbrahimov ilkin açıqlama verib. O bildirib ki, əlillliklə bağlı müraciət varsa, insan həkim tərəfindən müayinə edilir, əgər əlillik varsa, yenidən pensiya təyin olunur. Şərtlərdən biri budur ki, yenidən əlillik müayinəsindən keçsinlər. Rehabilitasiya olunublarsa, əlbəttə ki, onları yenidən əlillik təyin olunmayacaq. Yox, əgər xəstəlik yenə davam edirsə, yenidən əlilliyin təyin olunmasına səbəblər varsa, təbii ki, əlillik təyin olunur və həmin şəxslər pensiya almağa davam edirlər. Pensiyaları dayandırılan xərçəng xəstələri barədə isə ilkin İbrahimov bunları deyib əlillik müddətlə təyin olunur. Müddətin sonunda yenidən müraciət olunması şərtdir. Yəni birinci dəfə əlillikləri müddətli verilibsə, ikinci dəfə təkrar müraciət olunmalıdır. Əgər əlillik müddətsiz verilibsə, heç kəsin pensiyası dayandırıla bilməz. Əlillik bərpa olunduğu tarixdən həmin şəxs pensiya alacaq. Belə bir qanun layihəsi qəbul edilib ki, əgər aktiv müraciət varsa, pensiyaçı 6 ay ərzində almadığı pulunu da ala biləcək.